Salam əzizləyicilər, xoş gördük növbəti buraxışımızda sizləri. Bugünkü verilişimizin qonağı tanınmış meyxana ustadı İlqar Nehrəmlidir. Xoş gördük şahı. Xoş gününüz olsun. İlk öncə dəvətimizi qəbul etdiyiniz üçün söz minnətdarlığımızı bildiririk. Çox sağ olun. Sizi tanıyanlar tanıyır, tanımayanlar üçün özünüzü qısaca olaraq təqdim edin. Məmmədov İlqar Qafaroğlu, Babəşir rayonu Nehrəm kəndi, Naxçıvan Muxtar Respublikası. Məşədi üstə vəldürdən biri yaşıma qədər. Şahir, evlisiniz, subay? Ailəliyəm, bəli. Ailəl, övladınız var mı? Bəli, üç övladım var, Allah onunla əksimək. Allah saxlasın. Şahir, istərdiniz mi övladlarınız sizin sənəti davam elətdirsin? Mən bir oğlan övladım var, xeyr istəmirəm yana. Başqa sahilə məşğul olsun, inşallah ki. Dediyiniz kimi, Nehrəmlidənsiniz, Nehrəm kəndindən, Naxçıvanı. Bildiyimizə görə Bakıda yaşayırsınız. Bəli, Bakıda yaşayıram. Niyə Bakı ləqəblərindən götürməmişsiniz, məhz Nehrəm? Nehrəmdə doğulmuşam, boya başa çatmışam və bu təxəllüsü mənə yəni öz kəndimdə, yəni belə dostlarımın ətrafında, birinci dostlarımla başlayıb, kəndimizdə verdiyib, yəni İlqar Nehrəmdə, İlqar Nehrəmi deyiblər və mən də bundan qabullanmışam, yəni ki, çox gözəl öz kəndimin adını daşıyıram, təmsil edirəm və böyük məsuliyyətdir, bunu da bilirəm. Şahir, sənətə necə gəlmişsiniz? Sənətə bütün meyxana deyənlər kimi, yəni əvvəldən özümdə olubdur, yəni hiss eləmişəm ki, belə yəni şeiriyyat var, məşğul olmuşam. Düz bir müddət mən sənətdən aralı qalmışam, sonunda qayıtmışam, yəni bir daha qayıtmışam. Onun səbəbləri var, inşallah danışarıq. İnşallah. Meyxanaya həvəsiniz nədən yanılıb, şair? Yəni, əvvəldən olub meyxanaya həvəsim olubdur, yəni görmüşəm, o vaxt yəni, YouTube yox idi, televiziya kanallarında bizim ustadlarımız. Ki, kasetlər var idi, kasetlərdən biri yəni, həvəs yaranıb və özümdə olub da, yəni belə deyək. Ustadımız olub, ümumiyyətlisən? Xeyr, olmayıb, kaş olardı. Kimdənsə bəs bəhrələnmişsiniz oxumuşsunuz? Bəhrələnmək yəni kitabdan nəsə oxumuşam o heç. Yəni sənət baxımından bəhrələnmək mən Bakıya gələndən sonra yəni daha da yəni biraz üzərində yəni işləməyə imkan olub, şərait olubdur. Özünüzün üzərində əmək olduğunuz tələbəviz var. Siz yəni ustad deyərək müraciət edənlər var. Ustad belə təkəbbür olmasın dinləyicilər də deyir, izləyirlər. Yəni ustad deyəndə mən yəni özümə ustad yəni statusunda görmürəm belə deyək. Ustad yəni böyük addır. Allah böyüklərimizin canına dəyməsin. Amma indi kimlər müraciət edir, yəni kimsə hörmət baxımından deyil və yaxud sənətdə stajıma görə deyirlər. Çox sağ olsunlar, amma mən yəni o statusa özümü layiq görmürəm. Şah, meyxana sizin üçün nə deməkdir? Meyxana mənim həyatımın bir parçasıdır. Bu sənətsidir. Bu həqiqətən yəni həyatımın parçasıdır. Bilirsiniz, mən bu sənətlə yəni belə deyə də 2003-cü ildə yəni İlk albumum çıxıb mənim meyxanada 2004-cü ildə, 2005-ci ildə ondan sonra mən hərbi xidmətə yola düşmüşəm və sənətdən qaydandan sonra da başqa işlərlə məşğul olmuşam, sənətdən yana ayrılmışam və 2009-cu ildə sözüm var, yarışması var idi. Mən orada iştirakçı kimi iştirak eləmək istədim, yəni orada yarışdan kəsildim deyə bir şey olmadı. Orada olan dostlarımız da bilirlər. Sadəcə mən o televiziyadan kimlərinizə tapşırıqını uzaqlaşdırdılar. Ondan sonra yəni meyxanaya küsmədim, yəni biraz yəni incidim belə deyək. Bir sənətdən ayrıldım. Sənətdən ayrıldım. Mən sənətə başladım 2015-ci ildə. 2015-ci. Demək olar 6 il mən bu sənətlə məşğul olmadım. Ümumiyyətcə yəni məşğul olmadım. Sadəcə dostlarla, qardaşlarla stol üstü hardasa olanda, yəni əl yazmalarım olurdu. Bunu yəni etiraf edə bilərəm. Yazırdım dostlarla stol üstüydüm və yəni sənətdən uzaqlaşdım. 2015-ci ildə mən sənətə yenidən qayıtdım. Şükür Allaha olsun ki, yəni dinləyicilərimin, dəyər verən insanların dəyər nəticəsində yəni az da olsa uğur əldə eləmişəm, belə fikirləşirəm, şükürlər olsun. Şahir, bu sənəti seçdiyiniz üçün heç olubmu ki, peşmançılığı sizi çəkmişsiniz? Yəni, demiş ki, hədərə seçmişəm bu sənəti. Əhməd, bilirsən, bunu deyə bilərəm. Kimlərsə bu sənətə qazanc mənbəyi kimi baxa bilir. Yəni, gələcəkdə bu sənətlə adın tarixə yazdırsınlar, belə də baxanlar var. Mən sadəcə bu sənəti çox istəyirəm. Meyxana mən deməsəm də belə bu sənətdə böyük simpatiyam var. Və yəni meyxanaslara yəni kimlərinsə hardasa məsələn zərrə qədər də olsa, əgər hörmətsizliyi olsa, o mən birbaşa özümə qəbul edirəm. Yəni ki, o qədər sənət çox istəyirəm. Çünki mən 2007-ci ildə məsələn bir dövlət müəssisəsinə özümdə ali təhsiliyəm. Düzəldim, ora əmrim verildi və mənə çağırdılar ki, bəs siz bu gündən sonra zabitsiz, dövlət qulluqçususuz. Yəni meyxana sənətindən istifadə eləməyəsiniz. Mənim əmrim verilən yerdə də qaldı. Mən ayrıldım oradan. Sənətimin dalınca getdim, yəni az da olsa məşğul oldum və sənətimi yəni çox istəyirəm də bunu demək istəyirəm. Yəni hər kəsin bir yəni hobbisi, hobbi kimi yoxdur. Yəni mən bu sənətimi mən yəni necə həqiqətən yəni parçam kimi bir şey bilirəm. Və mən yəni kimsə bu mənim meyxanamla zarafat eləməyə icazə birinci vermirəm. İkincisi yəni
Əgər eləsə də yanımda, mən deyim, bu mənim sənətimdir, sən bundan niyə zarafat edirsən? Məsələn, sən bir işin məhsəssən, harasa mühafizə xidməti işləyirsən, mən gəlb sən litska ilə zarafat edirəm, sən bundan çörək qazanırsan. Yer gəldə mən də bundan çörək qazanıram. Düzdür mən qardaşım, bax belə. Şəhər, bəs sizi bu sənətə bağlayan nədir? İçimdə olan istəklər sadəcə. Nəsə meyxana mənim üçün? Meyxana mənim üçün, həyatın bir ayrılmaq parçasıdır. Bu sənətsiz mən özümü təsəvvür edə bilmirəm. Təkəbbürlü olar, yəni çox bəlkə də ifrat dərəcə olar. Mən bu sənəti yəni çox istəyirəm. Ağlayan da məncə budur. Ailə üzvlərinizdən meyxana sənətinə qarşı çıxan oldu kimi oldu? Nə, bir az evdə narazılıq oldu, siz də mənim yanı məşğul olan narazılıq. Necə razı saldınız? Necə razı salmadığım belə deyək də, yəni onları həmin an razı sala bilmədim və yəni zamanla razı sala bildim. 2003-cü ildə albom çıxartdım. Məsələn, baxdılar ki, mən pis işlərlə məşğul deyirəm, sadəcə içimdə olanları qələmə alıram, lent. Cəmaata yəni dinlənir, lentə yazılır, cəmaata dinlənilir. 2004-cü ildə mənim, yəni, həm də baxırlar ki, mən nə yazıram burada, məsələn, yazmıram, nə bilim, üzr istəyirəm, məsələn, bu qəşək qızdır, zat, belə şey yoxdur məndə. Mən ancaq vətən haqqında yazaram, nə bilim, dindən olubdur, mən dil açandan demişəm, ya Əli, bu mənim mahnımdır, Əbəlfəz əleyhissalam haqqında, Allah salam onların üzərinə olsun. Nə vətən haqqında, baxırlar, bu pis bir şeylə məşğul deyil, yəni bunların övladı pis yola getmirsə, sonra da razılıq verir. Biz vətən haqqında yazıram. Sizi vətənpərvər və haqqı deyən şair kimi tanıyırlar. Əsasən, meyxanaçıları haqqı deyən şair kimi tanıyırlar ən çox. Bu yazdıqlarınız, əlyazmalarınız bildiyi ki, çoxdur. Vətən haqqında ümumiyyətcə çoxdur. Bu əlyazmalarınız ürəyinizdən gəlir, yoxsa necə? Bu mənim öz içimdən gəlir. Yəni, kimsənin düşüncəsini yazmıram. O bir məsəl var, deyir ki, başqalarının düşüncəsinə tabi olan insan bir növün ökər sayılır. Yəni, sadəcə içimdən gələnləri yazıram. Vətən sevgisi kimin qəlbində varsa, xoş onun alına. Şəhər, vətənindən danışmışsan, vətən haqqında səsləndirdiyiniz şeylərinizdən birini səsləndirə bilərsiniz. Bu yaxınlarda biz bildiyimizə görə Polad Əşimovdan bir şeir yazmışsınız. Polad Əşimovdan bir şeir yazmışam, bəli. Onu da səsləndirərəm. Bir də Allah rəhmət eləsin cəmi şəhidlərimizə inşallah, Allah bağışlasın. Bizə də qismət olsa da bir şərəfli ölüm nəsib eləsin. Amin. Bu Tovuz istiqamətində gedən döyüşlərdə bizim vətənimiz yenə şəhid verdi, 12 şəhid. Onlar haqqında da şeir yazmışam, inşallah vaxt olaraq səsləndirərəm. İlk dəfə yəni sizin verilişdə səslənəcək bu. Allah şəhidlərimizə rəhmət edir. Sadəcə mənim yəni içimdən gələni yazmışam. İndi ola bilər, yazıda biraz zəif ola bilər, biraz güclü ola bilər. Sadəcə bu mənim içimdən gələndir. Zəif də olsa, yəni bunu içimdən gəldiyi kimi qəbul edəsinlər. Buyurun səsləndirin bizə. İnşallah, telefonladı, amma yəni ilk dəfədir, səsləndirərəm inşallah. Burada yani ilk başlanacak bundan başlayır ki, yani ben bir defa eşittim, efirden verdiler ki, bəs Tovuz rayonunda giden istiqamette ordumuz itki vermişti, itki değil onlar. Onlar şehitlerdi. Ben onu da kaleme almışam. Vətənin uğrunda ölen şehittir. Şehiddə iman da, inanc da olar. Biz itki verməyib, şehit vermişik. İtki pulda olar, qazancda olar. Ey yeri göyü yaradan Allah, her şeyin sahibi, her şeye qadir. Səni and verirəm 12 şəhidi, bağışda 12 imama xatir. Tovuz rayonunda gedən döyüşdə Elçin Mustafayev buna misaldır. Oğul itirsə də ana bu işdə, deyir ki, Elçinə südüm halaldır. Nazim İsmailov olardan biri, hələ subay idi, çox cavan idi. Vətənin uğrunda qana boyandı, o da Qarabağdan nigaran idi. Xəyyamı dünyaya gətirən qadın, oğul itirsə də məğrur dayandı. Atası dedi ki, şəhidlik adın mən qazanmasam da oğlum qazandı. Torpaq həsrəti ilə yaşayan yaşar, övlad həsrətində yaşadı Allah. Bir vətən dərdi var, bir övlad dərdi. Bu dərdlər gör necə qoşadı Allah. Sən bizə Elşadın yadigarısan, sən şəhid oğlusan Məhəmməd bala. Gün gələr düşməndən qisas alarsan, bu torpaq atandan əmanət bala. Rəşad Mahmudovun ölüm xəbəri Azərbaycanı kədərə boğdu. Ölümlə qazandı ölümsüzlüyü, ömrünə şəhadət günəşi doğdu. Anar bu möhlətə dözə bilmədin, vətən əsirlikdə qalarkən girov, gözünü qırpmadan canını verdin, yerin cənnət olsun, Mayor Novruzov. Namiq Əhmədovun şücayətindən nə qədər danışsam yenə də azdı. Elə qəhrəmanlıq göstərdi ki, o adını əbədi tarixə yazdı. Vüqar Sadiqovun məzarı üstə,
Vüqar Sadiqovun məzarı üstə, qızının göz yaşı ürək dağlayır. İlahi, nə qədər acı səhnədir, ata şəhid olur, övlad ağlayır. Tanıyın kim olub Zeynallı İlqar, qazanıb şəhidlik zirvəsini o, bir vətən övladı kimi qoruyub, canı bahasına ölkəsini o. Cənab Polkovnik, sənin qisasın qısa bir zamanda alınacaqdır. İlqar Mirzəyevin adına bir gün Şuşada küsələr salınacaqdır. Dua eləyirik Polad Həşimov, bizlərə eyləsin haqqını halal. Torpağı almamış torpağa verdik. Bağışla bizləri, cənab general. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. İnşallah qəbirləri nurla doldursun, ailələrinə səbir versin. İnşallah ki, ordumuzun Allahın izni ilə, tezli ilə zəfər günün inşallah qeyd eləməyini eşidərik. Hər birimiz sevinərik, çünki ümidvarıq, rəhbərliyimizə də, ordumuza da çox güvənirik. İşğal altında olan torpaqlarımız cəmi 20% özümüzə qayıtsın inşallah. Siz də, bizlər də gedək orada həm şeirizlərimizi səsləndirəcəksiniz, həm mahnılarımızı oxuyasınız, biz də orada çəkiliş edəyərik inşallah. Bu şəhidlərin 12-14 şəhid olanların şeirləri idi. Bəs Polad Həşimovdan da eşitdiyimizə görə yazmışdınız tək onun haqqında. Bəli, Polad Həşimovdan yazmışam. Onun haqqında da səsləndirəcəksiniz. Polad Həşimovdan yazdığımı. O vaxtı torpağı tapdağa verdik. Səni də büküb al bayrağa verdik. Torpağı almamış torpağa verdik. Bağışla bizləri, cənab general. Bağışla bizləri, cənab general. Bu vətən sevgin, vətən qeyrətin, çıxsın bu millətin yadından çətin, sənin ölümünlə bütün millətin ağladı gözləri, cənab general. Bağışla bizləri, cənab general. Meydana topladı qeyrət hamını, biz gördük o insan izdihamını, sənin almaq üçün intiqamını, hazırdı yüzləri, cənab general. Bağışla bizləri, cənab general. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Amin. Cəmi dünyadan köçmüş şəhidlərimizə rəhmət eləsin. Amin. Və yerdə qalan əsgərlərimizə can sağlığı versin ki, onlar da bizləri qoruyurlar və bizlərin keşiyində dururlar. Şair, bu sənət, özünüzə bu sənətdə ən yaxın kimiz, bildiyimiz kimi, yəni bu sənət elə bir sənətdir ki, dostu, yoldaşı çoxdur. Bəli. Sözün əsl mənasında, həqiqətən, bu sənətdə özünüzü dost kimi bilirsiniz? Çoxdur, yəni, adlarını seçməyim, ayrı seçkilik olar, yəni, yaxınlar da çoxdur, tanışlar da çoxdur, dostlar da çoxdur, qardaşlar, sənət yoldaşları çoxdur. Hatta adlarını seçməsən məncə daha. Şahin, necə düşünürsünüz, meyxananı bu xalqa sevdirən nədir? Meyxananın öz şirinliyi, öz gözəlliyi, yeniliyi. Çünki bir mahnı var, məsəl üçün, ancaq təkrar sözlər də oxunur. Bu, hər gün təzə fikirlər yaranır burada. Hər gün təzə fikirlər deyilər, yəni. Öz kirinliyi var meyxananın. Sən ilk solo ifamız hansı olub? İlk solo ifamız? Yox, yadımdadır, rəvayət olubdur, amma o yadımda deyil, yəni rəvayətim olub 2003-cü ildə. Kimləsə duetimiz olub? Bəli, olub. Son vaxt Yecanə xanımdan oldu, Yecanə Zahid qızı ilə oldu. Sənət yoldaşlarımdan olub, yəni meyxana deyənlərlə olub. Duetlərimiz olub. Şair, təkbətək meyxanalarımız yəqin olub. Olub, o da olub, yəni sənət yoldaşlarım. Ən çox kimləndimsiz təkbətəkdə? Ən çox yəni məclisdə olduğum belə deyə də, mən yəni sənətdə daha yəni hər gün bir yerdəyik, belə deyək, Fuad Zəngəzur. Onunla yəni, nə bilim, stolda da, erkənliklərində də oldu və başqa sənət yoldaşlarım. Yəni, elə bir meydan olub ki, orada sıxıldığınızı hiss eləmişsiniz, mikrofonu yəni qoymuşsunuz sakit deyə, bilmişsiniz ki, ücə sıxılıram. Olub, prosto mən adını çəksəm, bəlkə də, yəni, mən olsa tanıyanlar tanıyır, bilənlər bilir ki, təkəbbürlükdən yenə Allaha sığınır, amma sadəcə mən prosto biraz açıq adamam, belə açıq danışıram. Yəni, kimi sənin adını çəkir, nəyəsə görə, toya görə çəkər, nə bilim, məhsə görə çəkər. Mən Allahın izni yana elə şeydən uzaqam, o şeylə ümumiyyətcə istəmirəm və o hərəkət edənlər də istəmirəm. Yəni, mən burada adını çəkərəm, yəni, kim olan, bir nəfər olan meydanda mən, yəni, o olan meydanda mən onsa sıxılıram həmişə. Niyə sıxılıram? Yəni, bundan, yəni, o qorxmaq çəkinmək yox. Sadəcə mən bilirəm bunun sənəti nədir, amma öz gücüm bilir axı. Mən bilirəm bunun sənəti nədir, mən durub nə deyəcəmsə, bu adam bu sənətin mənə görə, yəni, başqa zəhmət çəkənlər də var, bu sənətin pikidir. Elə sənətkardır bu adam. Mən durub nəsə deyəcəm, yəni istər-istəməz adam onun yanında biraz yəni məsuliyyət hiss edirsən. Və belə bir şey də var ki, yəni çalışıb meyxana deyənlər üçün yox, yəni sənə dinləyənlər üçün meyxana deməlisən. Çünki meyxana deyənlər səni toya çağırmır axı, yəni bir dənə çağırar, iki dənə çağırar, məclisə çağırar, səni yəni camaha çağırır.
Sən meyxana aləmində qazandığınız uğurlar nələr olub və itirdikləriniz nələr olub? Belə bir söz var, uğur yanı heç vaxt şişirdilə bilməz. Əldə olunan uğurlar heç vaxt şişirdilə bilməz. Uğurlarım yanı, mən yenə deyirəm, dinləyicilərimə təşəkkür edirəm. İstəyənlərə də, istəməyənlərə də Allah istəsin. Uğurlarım yanı, mən 2015-ci ildə sənətə başlamışam 5 ilin içində. İndi başlayan kimi də ortaya gəlmirsən axı yanı bir müddətdən sonra. Düzü şey, dost şeiri, adım qoyanı dost şeiri, o biraz mənə yanı, biraz yox, çox təkan verdi, xalqa tanıtırdı. Yəni 5 ilin içində mənə bugün kimlərsə tanıyır, kimlərsə şair kimi hörmət edir, kimlərsə qardaş kimi, kimlərsə nə bilim, məclisində görüşüb, münasibətimiz gözəl olub. Bu sənətlə mən yana gəldim bugün Əhməd Kərim ilə münasibətim yarandı, yoxsa sən mən necə tanıya bilərdim? Demək bu sənətin uğurudur, sənətin mənə qazandırdığı uğurdur. Bir də mən bugün hansısa bir, yəni sənətin bir zərrə qədər bir taxtında əgər oturmuşamsa, bir qırağında oturmuşamsa, belə deyək. Bu haradasa, mən yəni Allah ədalətidir, çəkdiyim zəhmətlər də var. Mən yəni, yenə deyək, mən məsələn ən azından bir 100 dənə mahnım var. Bu mahnının bir dənəsinin ölü yerini hesablayanda 400 manatdan 40 min manat pul eləyir. Yəni, bu məbləği yəni, ben bu sənətə qoymuşam. Və sevdiyim üçün qazanacağım üçün yox. O da şükür Allaha, yəni həm qazanc baxımından mənə yəni dəstək olubdu bu sənətin, həm yəni tanıtdırıbdı, sevənlər də sevib. Sevgi elə bir şeydir ki, tanına bilərsən. Bugün adını çəkmirəm, elə sənət yoldaşlarımız var ki, bizdən də böyüdür. Onlar yəni çox adam tanıyır. Azərbaycanda bəlkə tanımayan yox, az adam, çox adam tanıyır. Və sevmirlər. Bu sevilmək elə bir şeydir ki, Allah salmalıdır insanların qəlbinə. Allah rəhmət eləsin Aydına, qəni-qəni rəhmət eləsin. Aydını çox sevirdilər. Sənəti var idi, tanınmış idi, amma sevgi var ha. Onu çox istəyirlər, qardaşım. Həqiqətən sevirlər onu. O adam sevilmişdi. Yəni, mən onunla məclislərdə də olmuşam, Allah ona rəhmət eləsin. Bu adam yəni, dünya malından mən gördüyüm qədər yəni, həris deyildi. Kimlər ki, dünya malına dünya həris deyilsə, onları daha çox sevirlər. Çar, dost şeiri dediniz, yadımıza düşdü. Ən məşhur şeirlərimizdən biridir. Bəli, bəli. Yəni, hamı onu dost kimi tanıyır, amma əslində dost deyil. O şeirin haqqında biraz məlumat verərdiniz və mümkünsə bir parçada səsləndirərdiniz. O da belə deyir, o da şeir, adım qoyublar dost şeiri, dost deyil, düzü, insanların çirkin üzüdür, bəziləri danışa bilmir, nəyəsə görə mən danışıram, orada məsələn sözlər var. Çox yerdə adamın olunca sənin biraz adamlığın olsa yaxşıdır. O sözü əksər şairlər bəzi yerlərdə deyə bilmirlər, mənim üçün əhəmiyyət kəsb eləmir. Mən hər yerdə o şeiri deyirəm, kimliyin nasıl olmayaraq. Çünki mən bunu yazmışamsa deyiləm, mən çəkinmirəm də yəni. Nə demək, o şeirdə çirkinlikləri danışsam, nə bilim, mən zəng edirəm, gələ bilərsən, deyir ki, ölürəm, gələ bilərsən, deyir ki, bəs... İşim var. Ya, işim var. Amma mən deyirəm ki, sənə ölürəm, gələ bilərsən, belə şeylər çoxdur. Deyirəm ki, bəs orada şeir var, deyirəm, cürbəcür maşınlar durub qapıda. Sel kimi pul gəlir savab yerinə, cürbəcür maşınlar durub qapıda. Qaldısa zəhmətə alın tərini, isə ala bilmərsən köhnə zapıda. Mən onu subutla da deyirəm, hər kəsin də ətrafında elə adamlar bilir ki, öz qazancını heç eləyə bilməz bu adam. Əlbəttə kimsənin təkanı olmalıdır. Əlbəttə. Təkansız yanı olmur. Bugün yəni mən səndən xahiş eləməliyəm bəs mənə. Bu olmalıdır. Yəni da o dərəcədə yox da mən onları götürmürəm. Allah köməkləri olsun. O şeiri səsləndirə bilərsinizmi? Tam versiyası. Yadımda qalanları səsləndirərəm. Gözümdən düşdülər, daha öldülər. Adları qəlbimdən silinməsə də, məni doğradılar, məni böldülər. Dost sözü heycaya bölünməsə də. Əlini kürəyimə qoyan bir nəfər, mən elə bilirdim məni sarırmış. Hardan biləydim ki, kürəkdəki əl məni vurmaq üçün yer axtarırmış. Qayıdım gələndə salam verminlər, gedəndə ardınca su atdıqlarım, özlərin qoyublar dağın başına quyunun dibindən çıxartdıqlarım. Siz deyin, qardaşlıq belədir məgər, bilmirsən dost deyir, ayağın qazır, eşidib pullanıb kasıb bir nəfər kontakta adını qardaşın yazır. Yəni, orada axırda bənd var ki, başıma dostanış dolunca sənin, pencəyin cibləri dolsa yaxşıdır. Çox yerdə adamın olunca sənin, biraz adamlığın olsa yaxşıdır. İmkanım olsaydı ölməzdən qabaq, nə mərmər qoyardım, nə gül əkərdim. Dostlarım qəbrimə baş çəksin deyə deyirəm, orada Wi-Fi çəkərdim. Əlbəttə bu yanı mən durub qəbrimə Wi-Fi çəkəsi deyiləm. Sadəcə buna demək istəyirəm ki, 5 nəfər gəlib odmuşu çayxanada, bu elə bir virusdur. Hamı bunun içindədir. Qardaş, mən qəbrimi gəlib ziyarət eləməyə də Wi-Fi olsa, bəlkə bu Wi-Fi-ya görə gələrsin, bəlkə gəlməyəsin. Məsələn, İlah yaxşılarından. Sadəcə mən bunları demişəm. Buradan salamlayıram Şirzadın arxivində Şirzad qardaşımızı. Hə. Mən o şeiri yazanda Şirzad deyir ki, bəs bir gün məclisdə idim, baxdım ki, muzikantlar, o az qalan bəygəlin girsin içəriyə, bunlar telefondadılar. Dedim, ya bu İlqar bunu düz yazıbdır. Yəni, mən sadəcə bunları demişəm. Burada elə bir yoxdur, nəm
Əydi Məmmədləri alçaq önündə. İlahi, əl açırıb yalvarıram mən. Əydi Məmmədləri alçaq önündə. Burada nə var ki, mən qardaşım? Burada yəni sadə bir şey Gülüstanın ya Qabisnamənin əvvəldə deyir ki, mən özümə demirəm, əstəğfurullah, yəni mənə qəbul eləməsin. Dedi ki, bəs şair odur ki, yazdığın hamı başa düşsün, heç kim yaza bilməsin. Mən demirəm heç kim yaza bilmir, yaza bilərlər. Mən amma bilirəm ki, mən yazdığımı hamı başa düşür. Burada çətin bir şey yoxdur. Bu qədər. Şair, bu yazdıqlarınıza görə heç olubmu ki, sizi tənqid eləyən olsun? Tənqid eləyən, yəni bu da mən yəni kitabdan yenə cavab verəcəm. Gülüstanda Sədi Şirazi deyir ki, deyir, bəs bir insanı əgər bir məhlədə hamı istəyirsə, o adamda böyük problem var. Necə ola bilər? O məhlədə yalan danışan da var, ədalətli insan da var. Sən bunların ikisinə də dil tapsan, səndə problem var. Mənə hamı tərifləsə, tənqid eləməsə, məndə böyük problem var. Əlbəttə var. Tənqid eləyənlərə təşəkkür edirəm. Yəni tənqidi qəbul eləyirsən? Əlbəttə qəbul edirəm. Mən insanam, mən yəni necə nəfsim var, günah eləyirəm, yalan danışıram, bu məndə var. Mən əlbəttə görüb hamı məni tənqid eləməli ki, bunu eləmə. Mən də görə ağıllıyamsa ibrət almalıyam. Şair, özünüzə ən güclü rəqib kimi görürsünüz bu sənətdə? Ən güclü rəqib kimi görürəm, meyxana deyə bilən hər kəs mənim rəqibimdir. Yəni, ad çəkmirsiniz? Ad çəkmirəm, meyxana deyə bilən hər kəs rəqibimdir. Niyə ümumiyyən meyxanaçılar ad çəkmirlər? Bilirsən necədir, mən belə deyim, mən öz dinləyicilərimin gözündə ən yaxşıyam. Öz dinləyici kimsə də elədi. Ən yaxşıyam, çünki birinci məni sağırlar, sonra filan kəsləri. Orada da başqa adam var. Səni sağırlar, sonra sənin ətrafa kimsə. Mən də elə varım da ətrafımda. Birinci məni sağırlar, sonra ətrafıma yığır. Mən öz dinləyicilərimin gözündə ən yüksəyəm. Və mən onları ümitsizliyə salmağa haqqım yoxdur. Ona görə yoxdur ki, mən durum deyim ki, filan kəs məndən güclüdür. Bu necə ola bilər? Bunlar mənə fikirləşərlər ki, bəs biz səni yaxşı bilirdik, ən yaxşı səni bilirdik. Sən bizim ümidlərimizi niyə pusa çıxartdın? Mənim haqqım da yoxdur demək, amma belə güclü, yəni sənətdə meyxana deyə bilən hər kəs rəqibindir sən. Şəhər, bildiyimiz kimi çox məclislərdə olsunuz. Toy axşamları, toylar, eşənir və s. Təkə hər zaman məclislərimiz olsun. İndi sadəcə bəzi səbəblərə, pandemiyaya görə məclislərə biraz son verilir. Allah məsləhətidir. Yaxşı əlbəttə. Ki, qoy bilət alsınlar bəzilərə. Şəhər, getdiyimiz məclislərdən aldığımız qonorar sizi qane edir? Edir. Stabil qiymətdir, yoxsa fərqli-fərqlidir? Yox, fərqli. Yox, məyən yerlər məsələn stabildir, amma elə adam zəng edir ki, sən ona nə deyəsən ya, qardaşın da zəng edir, gəl gələn, o belə bir şeylər tanımadığımız bir şəxs zəng vurub, mən sizi tanımıram misal üçün, belə deyək. Zəng vurmuşam sizə, nömrəmizi tapıb zəng vurmuşam və öz toyuma dəvət edirəm sizi, amma deyirəm ki, imkanım yoxdur. Və elə bir məclislər olunmu ki, yəni təmənnasız gedmişsiniz. Mən istəyirsən ki, mənə yoxsa, sən istəyən mənim üçün məbləğ bu da, əgər mənim vaxtım varsa, yəni vacib işim yoxdursa da, yəni 500 manata başqa yerə toyda açmışam, ora gedəcəm, ora getsəm daha yaxşıdır, söz verməmişəm səhərlə, yəni bəs bura gedim, elə olsa elə bura gəlməyəm daha yaxşı, çünki burada mənə sevirlər, orada mənə pulumu, pula müqabil sağırırlar. Söz gəldi, bir yəni dostumuz var, buradan salamlayıram, adını çəkmirəm, mənə zəng elədi o, Instagramda, indi dostluq onunla, zəng elədi Instagramdan ki, bəs məclisli səni istəyirəm, məclisli, kimlər olacaq? 3 dənə sənətkar saydı, bunlar da yəni yaxşı sənətkarlarımızdır, yaxşı dostlarımızdır. Mən də dedim, lap yaxşı, bəs nə alasan? Dedim ki, bəs onlara nə qədər məbləğ verirsən? Bunlardan soruş. Qaydı ki, onlara mən məbləğ vermirəm. Niyə? Dedi, onlar mənim dostumdur, belə gəlirlər, sən öz məbləği denən. Və mən bilirəm ki, əksər adam orada məbləğin deyərdi. Mən ona dedim. Dedim ki, dedi, onlar mənim qardaşımdır. Dedim, mən gəlib indi sənə pul deyəcəm, pulumu alıb, meyxanamı deyib dayanacam qırağda yad bir adam kimi. Olmaz ki, mən də sənin elə qardaşın kimi gəliyim, onlardan biri olum. Sən, necə o sənin qardaşındır, mən də qardaşın kimi olum, pul deməyim də mən qardaşım. Onlar necə deyir, mən deyilə sən qardaşın, mənə pul deməyim. Mən o gün, bu gündür, mənə qatdi jest edir, dedim, jest ad eləmirəm, səmimi deyirəm. Mən yad kimi niyə özüm orada hiss edeyim? O elə mən qardaş kimi gəlim də sənin qapağa. O gün bu gündür mən o adamı və o adamın bütün ətrafında olanlardan dost qardaşam, elə həqiqətən də yaxşı insan, ona layiqdirlər. Allah kömək olsun sizin də, Allah təkir ruzunuzu yetirsin. Cümləmizin. Bildiyimiz kimi Azərbaycanda çox bölgələrdə toylarda olmuşsunuz. Ən çox hansı bölgədə olmuşsunuz? Ən çox Şabranda olmuşam, Əli Bayramlıda olmuşam, Hüsanda olmuşam. Çox yerdə olmuşam. Bəs Azərbaycandan kənarda? Naxçıvanda doğma yerindir, məsələn, orada daha çox. Azərbaycandan kənarda? Azərbaycandan kənarda Rusiya Federasiyası, Moskvada olmuşam, Belarusiyada olmuşam, Türkiyədə olmuşam. Şəhər, əvvəllər meyxana nağara ilə deyilərdi, daha doğrusu titma ilə deyilərdi, sonra nağaraya keçdi. Ondan da sonra bir müddət sonra sindisat rəvəz elədi. Bunların münasibətiniz necədir? Sizdə hansı daha yaxşı? İnkişafa doğru gedir, mən belə deyərəm. Pisdir bəyəm. İndi musiqi
Allah canına deməsin, mehmandır, eytimatdır, rəşaddır, başa qardaşdan var. Necə gözəl müşahidə edirlər. Bu dəqiqə yana bu dini möcüzələr var. O möcüzələrin də altında fon musiqi gedir. Yəni demirəm, yəni musiqi ilə qulaq asmaq lazımdır, amma yəni dini musiqi fondur, gözəl fondur. Daha şirinləşdirir biraz. Bir dənə bəd deyirsən, biraz da oradan şirinliyi qatır, daha gözəlləşir sənin sözün. Nəyə pisdir ki? Mən belə fikirləşirəm, inkişafa doğru gedir. Bəzən məclislərdə təkrar qafiyələr olur. Bəli. Bunu xalq istəyir, yoxsa qafiyə tükənir? Xalq istəyir, yox, söz tükənməz axı, söz sonsuzdur. Söz tükənməz. Siz tanınırsınız, yoxsa sevilirsiniz? Onu dinləyicilər bilər. Sizin öz fikrinizdə? Mən fikrimizi bilmirəm ya, yalan deyən mənim. Qoy dinləyicilər desin, o rəylərdə yazarlar inşallah. Şah, sizin fikrinizdə istedadlı meyxanaçılar kimlərdir və kimlərə deyilir? İstedadlı meyxanaçılar kimlərdir? Bax, bax, burada o şey, sual biraz böyüdür. Var ki, istedad var. İstedadın ola bilər, onu göstərmək üçün düzgün mövqə seçmək lazımdır. Sənin mövqeyin düz olması istedadın da batıb gedəcək. Əsas o mövqeydən asıldır. O mövqeyi seçənlər öz istedadlarını göstərirlər. Var istedadlar mövqeyi düzgün seçə bilmirlər, göstərə bilmirlər istedadlarını. Elə istedadlar var ki, yəni? Var, əlbəttə, mövqeylərini düz seçə bilmirlər. Sən istedadı nümayiş elətdirmək üçün düzgün mövqey lazımdır. Düzgün mövqey seçməlisən. Əgər bunu seçə bilmirsənsə, sən öz istedadı nümayiş elətdirə bilməyərsən. Sənin istedadın o qədərdir ki, yəni sən burada çayxanada, meyxana deməməlisən. Toyxanada deməməlisən. Sən böyük səhnələrdə olmalısan. Mən bir gün Xəzər televiziyasındaydı, YATV televiziyasına çıxanda mən orada dedim ki, istedilər hansı mahnıları səsləndirəcək, fləşdən götürürlər. Dedim, bəs Naxçıvan mahnısının bir dənə nə mahnı? Mən dedilər ki, bəs Azərbaycan haqqında mahnı? Dedim ki, Azərbaycan haqqında varım deyil, bəs Naxçıvan oxumaq istəyirəm, həm də yerlilərim. Nə bilim, Naxçıvan belə. Mənə dedilər ki, bəs biz səni bu qədər arenaya buraxmışıq, bu səhniyə buraxmışıq, sən bütün 10 milyon görür. Niyə bir balaza bir kütlə ilə işləyirsən? Olmaz ki, bütün Azərbaycan üçün bir mahnı oxu və mən gözəl qəbul edim, həqiqət o söz. Azərbaycan haqqında da mahnınız var? Yox, mənə dedilər yəni. Azərbaycan haqqında, əsgərlər haqqında var. Mən 2005-ci ildə yazdığım əsgərlər haqqında mahnı var. Ümumi Azərbaycan əsgəri üçün, vətənə məhəbbətli keçir günləri, əsgərlərin. Onu özüm də xidmət dövründə yana oxumuşam, bütün əsgərlərimizlə bir yerdə, yəni yoldaşlarla bir yerdə. Buradan əgər izləyirsə, bütün əsgər yoldaşlarımı sağlayıram. Yadında qalan əhmə? Yadında qalıb, onun son zamanla. Vətənə məhəbbətli keçir günləri, əsgərlərin. Şərəfli, qeyrətli keçir günləri, əsgərlərin. Əsgərlərin. Yoxdur bizim ordumuzun bənzəri, bir döyüşdə heç vaxtı çəkilməz geri. Marş irəli Azərbaycan əsgəri, anda sədaqətli keçir günləri. Əsgərlərin. Allah cəm əsgərlərimizi qorusun. Onu özüm də çox oxumuşam xidmət dövründə. Şah, dostlarınız sizi necə təsvir edir? Mən düşüncəmdə, bilmirəm, dostlarım daha çox özləri yəni, düzgün fikir deyərlər. Mən belə düşünürəm, biraz çılğın. Mən biraz yəni... Siz dostlarınızı necə təsvir edirsiniz? Mən içində yəni, hər cürə yəni, var da yəni, yaxşı, müsbət cəhətdən. Həyatda nəyə və kimə minnətdarsınız? Allahıma təşəkkür. Həmd olsun Allahıma, valideynlərimə minnətdaram. Mən yəni, Allahın izən düzgün tənbih ediblər ki, inşallah ki, üzlərini qar eləməmişəm. Şar, həyatınızdan kino və ya kitab yazsaydılar, necə adlandırmağını istərdiniz? Onun rejissoruna məsləhətləşərdik. Özünüzün ağzında. Onunla məsləhətləşərdik ki, daha Sədi Şiraz deyir ki, insanın ən böyük dəstəklərindən biri məsləhətdir. Şar, indi bir arzunuzun yerini yetəcəyini bilsəydiniz, nə arzu edərdiniz? Dünyamız əmin-əman olsun, əmin-əmanlıq olsun. Sülh olsun, belə. Şar, bilməm, rast gəlmişsiniz yoxsa yox, bəzən meyxanaçıları avara kimi tanıyırlar. Bəzən yox, çox bir adam meyxananı bilməyənlərin çoxusu meyxanaçıları avara kimi tanıyırlar. Bu nədən irəli gəlir? Valla, o insanların düşüncəsidir, yəni meyxana deyənlərin üstündə belə, nə bilim, böhtan kimi, şər kimi də bütün sahələrdə var. Elə müəssisələr yoxdur, yəni, əksər müəssisələrdə vardır. Şirkətlərdə, filan yerlərdə. Yəni, pis Bir işə qurşanmaq, yəni o sənin tutduğun sahədən deyil. Deyirsən, orada Sədi Şirazidədir, bir dahilən sözü var. Deyir ki, pis uşaq yoxdur, pis tərbiyəçi var. Kasıbçılıq yoxdur, qani olmamaq var.
Yani böyle bir dənə var ona söz yadında qalmadı. Yani bir sən yani düzgün yola getmirsənsə sənin sahəyə yani hə pis deyə iş yoxdur, pis işçisi var. Yani bu mənim işim pis iş deyil axı. Sadəcə pislər var adam batırır məsəl üçün deyək. Bu sənətin adını batırmasınlar. Yani bu sənətdə olan dövlət müəssisələrində işləyən sənət yoldaşlarımız var. Əgər onlar pis olsa dövlətin yerində işləməzlər axı. Düzdür mən qardaşım. Sadəcə sənətin adını batır. Əksər yerlərdə var məsələn. Falan yerdə işləyir, pis işlə məşğuldur. Gənc meyxanaçılar bildiyimizə görə çoxdur. Bəli. Və gənc meyxanaçılardan nəyi bəyənirsiniz və nəyi bəyənmirsiniz? Mənim bəyənəcəyim, o bizim ustaların bir sözü var, deyir ki, bəs falan kəs yaxşı meyxana deyəndir. Deyir ki, mən nə yaxşı meyxana deyəm, meyxananın özünü də deyirəm, mənə yaxşı adam lazımdır. İstedadlarından mən şey eləmirəm, yəni birinci yaxşı olmaq lazımdır. Valla mən yəni şahidi də olmuşam ki, məsələn məclislər olub, hardasa olubdur. Yəni falan kəs də çağıraq deyiblər ki, meyxanasına görə ola bilər, yəni sən çağırmaqsan, amma çağırma ki, nə boy belədir, elədir. Yəni nə demək istəyirəm? Birinci, mən istəyərəm bütün gənclərimizdə, əstağfurullah, o şey söz var, deyir ki, ağıl verməyə çalışmayı, bildikləri danış sadəcə, belə bir söz var. Mən ağıl vermirəm. Elə sadəcə mərifətləri qanacaqlar olsun, inşallah istedadları da Allahın izniyle lap yuxarı olar. Şəhər, meyxana aləmində xoşunuza gələn və gəlməyən cəhətlər? Filan kəsə, toya görə filan kəsin dalına düşmək, nə bilim. Burada sən, mən nə deyirəm qardaşım, bir insanı düzgün, bir insanda əgər yalan yoxdursa, demirəm, mən elə düz danışanam, mən mələyəm, yox, o yox. Bir insan yalan danışmırsa, o insanda, demirəm, çox şeylər düzdür. Burada məsələn, oturub, demirəm, filan şey danışıb, filan kəsin dalınıza danışıb, oduran kimi belə danışmaq. Bu şeyləri mən xoşlamıram və elə ona görə əksəriyyətinə yaxınlıq eləmirəm. Şəhər, meyxanın hazırki durumu bəs necə, qan edir? Yaxşıdır, qardaşlarımız maşallah, Allah canlarına dəyməsin, onlar, bizlər, başqaları, hamısı əlindən gələn ilə sənət üçün. Şəhər, təklikdə qalanda və ya maşın sürəndə ən çox kimə qulaq asırsınız? Təklik, tənhalıqda da qulaq asıram, mənim üçün fərq yoxdur, yəni, əksər meyxana deyənlərə qulaq asıram. Aydın saniyə çox qulaq asıram, qardaşım da onu salamlayıram birbaşa. Mən Xırdalına gələndə də, sənətdə də, yəni, mənim elə qardaşlıq eləyib, dostluq eləyib. Şəhər, qəzəlləriniz var yəqin ki? Mən şeiri yazırdım, qəzəl yazmırdım. Yəni, var ya az qəzəllərim var, yəni, dindən də çoxsu belə deyək də. Son zamanlar başlamışam, yəni, qəzəllərdən də bir iki dənəsini yazmışam. Bir dənəsini səsləndirərəm. Ümumiyyətlə, Şəhər, yazdığınız qəzəllərdə ya da şeirlərdə ən çox nəyə üstünlüyü verirsiniz, nə mövzusunda yazırsınız? Dini və vətənpərvərlik haqqındadır, inşallah. Belə şeydir. Əməl et hər nə qədər əmri ki Qur'anım var, bizə Allah tərəfindən belə bir qanun var. Var adam hər şeyi var, amma ki yox imanı. Var adam hər şeyi var, amma ki yox imanı. Xoş sənin halıva, ey bəndəki imanım var. Çox da mən demə, əslində sən aciz birisən, nə təkəbbüllü gedirsən, quru bir canım var. O rəhimdir, o raufdur, o bağışlar qulunu. Tövbə qıl, əhv qılar, hər nə ki nöqsanım var. Gez olar yoxsa qiyamətdə, halallıq istə, haqqı boynunda əgər hansı bir insanım var. Sayasan şamu səhər, neyməti bitməz haqqın. Niyə nankorluq edirsən, axı vicdanım var. Kimi malın, kimi canın dinə ehsan elədi. Sən də ehsan elə, İlqar, nəyə imkanım var? Allah qələmizə bərəkət versin. Allah razı olsun. Şəhər, fəxradlar gündəmdədir bildiyimiz kimi, fəxradlar. Bəli. Əsasən də incəsənət xadimlərinə verilir, incəsənət adamlarına verilir. Bəli. Yəni, müğənnilərə, aktyorlara, aktrisalara. Necə düşünürsünüz? Meyxanaçılara fəxrad verilməlidir. Verilsə kimlərə verilməlidir? Elə, layiq olanlara verilməlidir. Və verilməlidir. İnşallah ki, verilməlidir. Mən əmrlə demirəm, xahişlə deyirəm. İnşallah ki, verilər. Sizcə kimlərə verilməlidir? Var, məsələn, zəhməti olanlar var. Həqiqətən sənətkar olanlar var. Var da bizdən böyüklərimiz var. Eşitdiyiniz ən müdrik kəlam hansıdır? Ən müdrik kəlam ümidin itirmiş insanın itirəcək heç bir şey yoxdur. Etdiyiniz nələri ilə fəxr edirsiniz? Vətənimə xidmətlə, aləmə, atama, anama layiqli övlad olmaqla. İnşallah vətənimə daha da xidmət edəcəm. Şəhər, başqalarının məsləhətindən yararlanırsınız? Əlbəttə, insanların ən böyük dəstəyi məsləhətdir. Sənət aləmindən yoxsa? Sənət aləmində də belə də maraqlanıram mən.
Ən çox kimdən maraqlı məsləhət alırsan sənət aləmində? Ətrafımda olan dostlarımdan, qardaşlarımdan. Bir başqasının həyatını xilas etməyi xilas etsəz, öz həyatınızı riskə atardınız? Deyir ki, səbəbkar ancaq səbəb olanda bilinir. O anı yaşamaq lazımdır. Yəni, hər adamı xilas etmək. Səbəbkar ancaq səbəb olanda bilinir. Səbəb olanda sən səbəbkar olacağını bilinəcək. Mən deyərəm, yalansı çıxaram. Yəni, o səbəb olsa, onu da görərsən. Sən səbəbkar olarsan, ya yox. Bunu məsələn, primitiv götürək. Bir toy olur da. Toy necə olur? Səbəb olur, ailə qurmaqlarda səbəbkar ortaya çıxır. Düzdür. Demək, səbəb olmalıdır ki, səbəbkar bilinsin. Başqalarında axtardığınız ən əsas üç keyfiyyət nələrdir? Yalan danışmamaq birinci. Elə ikinci, birinci olsa hamısı var. İkinci də var, üçüncü də var. Ən qorxduğunuz şey nədir? Şər, Allah qorusun. Şər olmadı bir şey insana deyilməsi. Uğur sizin üçün nə deməkdir, uğur? Uğur mənim üçün əldə olunmuş zəfərdir. Əgər başqa cür insan olmaq şansınız olsaydı, necə bir insana çevrilmək istərdiniz? Özüm olsaydım daha yaxşıdır. Bəs meyxana aləmindən əlavə, gəlir mənbəyiniz var? Var. Bilmiyor, var nədir? İşləyirəm. Yəni, adını demək... Xeyr, adını demirəm. Belə yəni, o qədər gizli deyib, prostor da belə. Şükür Allah'a. Həyatınızda ən gözəl gün necə olub? Və niyə belə düşünmüşsünüz? Valideynlərimdən, bütün böyüklərimdən özür istəyirəm. İlk o qadımın dünyaya gəldiyi gün. Allah talı o günü mən nəsib elədi. Həm ata oldu, mən övlad. Övlad sahibdən alıb elə. Atalar mənlə yaşadı. Şahid, bildiyiniz kimi, hər insanın xoşa gəlməz xüsusiyyətləri var. Özünüzdə xoşa gəlməz xüsusiyyətlər nələrdir? Onlardan azad olmaq istəyirəm. Səbirsizlik, bir dənə səbirsizlik. Mən həqiqətən biraz səbirsizəm, Allah uzaq eləsin. Bəs bəyəndiyiniz müsbət cəhətlər bizlə? Bəyəndiyim insan özünü bəyənməz, biraz təkəbbürlüyü sayılır. Yəni, hər ki, səbirsizəm, onu bilirəm, onu bəyənmirəm, xoşlamıram. Bu il həyatınızda, yəni üzümüzə gələcək zamanlarda, həyatınızda lazım bildiyiniz ən vacib şey nə olacaq? Həyatımda ən vacib bildiyim bir şey, yəni sadəcə mənim Qarabağım fikirləşdirməsi. Və sizi ən çox əsəbləşdirən şey nə? O işğal altında olmaq. Yəni, müharibə olsa, çağırsalar onda gedərsiniz. Allah qismət eləsin, kəşk çağırsınlar. Baş vermiş elə bir hadisə varmı ki, o barədə heç kimə danışmamışsınız, tək özünüz bilirsiniz o? Bəli, Allahım bilir, mən bilirəm. Açıqlaya bilər? Heç kim, bir Allah bilir, bilmək. Bəs sizi ilhamdıran nədir? Kimdən ilham alıb yazırsınız şeirləri, qəzəlləri, mahnılarınızı? Heç nə, yəni özümdə də belə deyək, ilham yəni... Özümdə sadəcə, nə bilim, hadisələri görürəm, nə inirəm belə ki, adam yəni, təbii gəlir, Allah onu verir, dayanır. Ardıca getdiyiniz arzunuz var? Xeyr. Elə bir arzu? Yox, elə arzu yoxdur. Bildiyimiz kimi dostunuz çoxdur yəqin ki, istər sənətdə, istər sənətdən qalda. Dostluqda ən çox nəyə önəm verirsiniz? Dostluqda ən çox, yəni, yalan danışmasa bu adam, mən məsələn, ehtiyacım varsa buna yığmışamsa və yaxud pul istəyirəm və yaxud mənəvi dəstək lazımdırsa, əgər bu adam yalan danışmayacaqsa, yəni elə üstünlüyü olur da, yəni gələcək və yaxud... Mən bir kəlmə, Əhməd mənə deyəcək ki, bəs mən rayondayam, mən bilirəm ki, bu yalan danışma həqiqətən rayondadır. Nə mənəvi, nə maddi mənə dəstək ola bilməyəcək. Şahid, xalq sizi nə qədər istedadını bilir? Nə qədər bilir? O xalq bilir da. Siz özünüzü nə qədər istedadlı bilirsiniz? Mən özümü yana dəyərsiz də bilmirəm, sənətim də dəyərsiz bilmirəm. Bir gün verişlərin birində mənə səfərimizə ayırbədə idi. Şəkil çəkmişlər, ad günlə əlaqədər gətirdilər, qoydurlar. Mənə qatilər necə sıxırdı? Dedim ki, yaxşıdır. Qatil ki, bəs onun... Dedim, az sənətkardır, yaxşı çəkildi. Qatil ki, bəs onun içindəki necədir? Nədir? Şəkil mənə dedi. Şəkilimi dedi. Dedim ki, elə o da sənətkardır. Mənə qatil ki, biz təkəbbürlük olmadı. Dedim, yox. Mən yoldan gedən deyiləm axı mənə çağırıb burada 30 durasam. Yəqin ki, mənə sənətkar kimi bilib gətirib burada 30 durmasam. Amma bilməsəm, mən burada nə işim var ayırbeyin televiziyan verilişində? Düzdür mən qardaşım. Yəni, dəyərsiz də bilmirəm, şükür Allaha. Bugün dəyər verirlər, dinləyirlər və gələcəkdə də yəqin ki, kimlərsə dinləyəcək. Yəni, yəqin ki, zərrə qədər də olsa var. Şar, ən son ifaqız hansı olub? Ən son ifam elə bu sənin səsləndirdiyim şeirim olub. Bir dəfə televiziyaların birində biz sizin bir şeiri eşitdik, amma orada deyəsən səhət eləməmsə, bilməm, tövbə səsləndirilib, yoxsa qısa, məncə qısa səsləndirilib. Mən ölümdən qorxmam, deyəsən, belə bir şeirdir. O şeir haqqında da məlumat verərdiniz və yadınızda çox şeiri də tam şəkildə bizi də səsləndirərdiniz. İnşallah, o 5-də 5 verilişindədir, vaxt qalmadı, yarıya qədər səsləndirdi.
o şeiri yani belə yazmışam da, budur ki yani ölümdən kim qorxmur, bütün canlılar ölümə məhkumdur və qorxurlardı, yani qorxmam deyə bir şey yoxdur. Onu oradan yazdım, mən qorxmuram. Niyə qorxmuram? Onları sayıram ki, niyə qorxmuram? Belə bir şeydir. Mən ölümdən qorxmuram ki, qorxaqların qorxaqlığından qorxuram, insanların yaltaqlığından qorxuram, hünərsizin hünərlənib qan deməyi, zalimlərin məzlumlara can deməyi təhlükədir. Süni gülüş, saxta görüş, insanlığın ünvanına bir ləkədir, ölüm nədir? Mən ölümdən qorxmuram ki, o gün gördüm bir qocanı faciədir, əcəl də döymür qapsın, görsün ki, yazıq necədir, əzizləri atıb onu, dərd evinə qatıb onu, yuyan yoxdur pencəyini, silən yoxdur eynəyini, öz ömrünü əks etdirən əlində bir sınmış əsa, üzü tüklü, balağının biri uzun, biri qısa, heç kimi yox görməyə istək gizlənir, ov ovçusundan gizlənən tək gizlənir ki, yadların çevrilməsin qınağına, ailəsinə, uşağına, ona görə bir söz gəlməsin, kimsə onun övladların naxələf övlad bilməsin. Ata budur, bax bunlar məni qorxudur, mən ölümdən qorxmuram ki. Qorxuram ki, ölüm daha adiləşə, insan daha vəhşiləşə, körpələrin, qocaların qanı neçə, qocalı da öldürdülər körpələri, qocaları neçə-neçə, ağlamayan qan ağladı, o gün çox insan ağladı, torpağımın azadlığı şəhidlərin qanı qalır, mənə ölüm yaraşmıyır, çünki qisas anı qalır, qarışıq qan bahasına, bürü ölüm libasına ölümlə qorxutma məni, mən ölümdən qorxmuram ki, mən tez ölmək istəmirəm, arzularım çoxdur mənim, həm bugünüm, həm dünənim, məhəbbətin qurbanıdır, xəyanətin düşmanıdır, heç bir könül sarsılmasın, sevgililər ayrılmasın, neçə ümid var sabaha, bəstəkarlar ayrılıqdan nəğmə də yazmasın daha. Hamı bilsin sevgi ilə məhəbbətin dadı nədir, axı bu dərd dünyasında dərd çəkməyin adı nədir, sevgi özü zülümdürsə, gezi tezi ölümdürsə, mən ölümdən qorxmuram ki. Mən ölümdən qorxmuram ki. Allah təbrizə qüvvət versin. Şair, sözün əsli mənasında, ölümdən qorxursunuz? Əlbəttə, çox qorxuram. Şeirdə yazmışam, yəni bunlara görə. Bunlar sadəcə insanı çirkinliyə çəkir. Deyirəm ki, bəs yalandan can deyir də, nəyin baxasa yalandan can deyir. Bunlarda bunlar var, çirkinliklər var orada. Şair, əlbizdə olsaydı, kimisə həyatda qaytarmaq, kiməsə can vermək, kimi qaytaracaq həyata, şairlərdən, dünyasını dəyişmiş şairlərdən? Allahım, mən o ixtiyarları olsaydı onu deyərdi, amma belə deyək də deyə bilmərəm. Bildiyimiz kimi son zamanlarda, da belə deyək, yəni, loru deyəcək, arxa-arxaya bir neçə şairimiz dünyasını dəyişdi. Allah hər birinə rəhmət eləsin, ahirətin versin. Ən son Vüqar Biləcəri dünyasını dəyişdi Kərbəla, onun ölümü sizə necə təsir etdi? Allah, insan, yəni əzizin, həqiqətən o məndən yanı, mən onu özümə elə bilirdim. Və onunla mən o qədər yaxınıydım yana. Həqiqətən Allah rəhmət eləsin, onun ölümü çox, çox pisə yana. Mən bütün bilirəm, hər kəsə təsirlədi. O elə bir insan idi ki, yana, bax, bayaq aydından dedim Allah rəhmət eləsin. Başqa Məşəd babaya, Bayrama, Ağa Səlimə, Kərimə Allah şəfa versin, bütün ölənlər rəhmət eləsin, Mir Sadıqdır, hamısına, dünyasını dəyişənlərə. Sadəcə, Vüqarın ölümü çox dəhşət bir şey oldu da yana. Allahın məsləhətinə şükürlər olsun. Vüqarla yəqin ki, çox məclislərdə olmuşsunuz. Məclislərdə olmuşam. Mən Vüqarla yəni məclislərdən əlavə yəni görüşürdüm rəhmətliyim. Vüqarla xatirəmiz var. Biz yəni görüşərdik, dərdləşərdik. Xatirəmiz çoxdur yəni. Bunu deyə bilərəm. Vüqar dünyaya həris insan deyildi. Dünya malını yəni sevdalı bir insan deyildi. Bu başqa biri. Bir on bir şey danışım ondan, adını çəkməyim. Bir meyxana deyənlər oldu, sənət yoldaşlarımız onlarla məclisdə olub. Çağırıblar yəni o məclisə bir yerə. Bəs yəni qardaş kimi çağırırlar ki, bəs qardaş kimi, o birisi başqa meyxana deyənlər Vüqarda orada iştirak edib, gediblər. İştirak edəndən sonra çıxıblar, yolda gəliblər, rayondan gəlmişlər, yolda saxlayıb bir yerdə yemək yeyiblər. Yemək yeyəndə o birisi meyxana deyənlər pul çıxaldıb, məsələn, deyək, 3000 manat qoyub ortaya, məsələn, üçün adama 1000 manat bölüblər. Vüqar deyib, bəs bu pul nədir? Deyib, bəs toyda olan şabaş var idi, ha, biz yəni pul danışmadıq da, qardaş toyda belə gəldik. Bəs oradan şabaşdır bu, yəni hər yer 1000 manat məsəl üçün pul düşür. Vüqar deyib ki, bəs siz qardaş kimi getmişsiniz o toya, bəs bunu niyə götürdünüz, niyə toya yazdırmadınız? Deyiblər, bəs bunu da bizə atdılar da orada. Deyib, bəs siz ora qardaş kimi getmişsiniz, o pulu ora yazdırmalıyız. Götürün, deyib, mən pul istəmirəm, Vüqar oradan pul götürməyib. Və
Yani dünya malı həris deyildi. Çox şeylər danışaram prosto yani. Sadəcə onu deyə bilərəm ki, bir dənə də məsələm deyib. Mən onunla nə qədər yana oturmuşum bir yerdə. Səndə necə oturub belə pis olmasın. Kişi cibimizdə bir gün olar, bir gün pul olmaz. Bu realdır. Bir gün dəfələrlə yana Vüqarla oturmuşum. Mən indiyə qədər Vüqarla oturduğum süfrədə bir gün yana şot verdiyim yadıma gəldi. Hamısını Vüqar eləyib. Qoymayıb verməyə. Belə pis olmasın. Onun da cibində 5 manatı var, mənim də var rəhmət deyib. Yani çox belə yana dünya malı hər adam deyil də. Yani bu mənim bu gün İlqar nə bilir. Bu söhbət ümumiyyətcə yox idi o adam. Şəhər bildiyiniz kimi Vüqarı 20-ci əsrin Füzulisi adlandırırlar və Ərzun şahı adlandırırlar. Yəqin siz mənim yanı fikrimcə Vüqar başqa bir şahdır. Sizin fikrinizcə Ərzun şahıdır Vüqar? Belə Vüqar Ərzun şahıdır. Vüqar elə meyxana karollarından biri idi. Yəni Vüqar əvəz olunmaz bir şairdir. Çox Vüqarlar gələcək, çox falan kəslər gələcək, yəni adını çəkmə bilər. Siz bəs Vüqar kimi gələcək? Belə onu demək istəyirəm, sözümün canı odur. Çox meyxana deyənlər gələcək bu sənətə. Mən 2009-cu ildə demişəm. O qədər Əhməd Kərimi, o qədər İlqar Neyrəmli olacaq. Amma heç kim bunları əvəz eləyə bilməyəcək. Yəni əvəz olunmaz insan yox da qudrətinə qurban olum Allahın. Eliyər Vüqardan da artığını eləyər. Allahın əlində hər şey. Necə Füzulini Allah yaradıb. Onu demək istəyirəm, İmam Əlini də Allah yaradıb. Allahın salamı onlar üzərinə olsun. Sadəcə Vüqar həqiqətən həm yəni insan kimi, kişi kimi kişi idi, oğlan kimi oğlandı. O yəni fərqi yoxdur, istəyən şikliyi və yaxud filan kəsdi, sözü var isə sözün deyil. Ona görə də onu o sevdirdi, xalqı o sevdirdi. Sadəcə düz danışmaq, həris olmamaq insanı afaq o zirviyə çıxarlar, sübut elədi ki, belə olsaz Allah sizə inşallah ki məqam verir. Mən fikirləşirəm Allah ona bir məqam verdi. Tavsuya günündə dəfn olunmaq, onun zöhür azanı, qılınanda mən oradaydım, onu Allah rəhmət eləsin, morqda da görmüşəm. Zöhür azanında onun cənaza namazını qıldılar. Tasuya günündə qəbrə qoydular, mən qardaşım. Qəbrinin üstündə mərsiyə olundu, əzadarlıq olundu, hər ənin ağzında bir dua var. O dedi, Allah Hüseynə xatir bağışlasın, bu dedi, Allah İzzətinə xatir bağışlasın. İnşallah ki, Allah rəhmlidir, bağışlayar. Bu adam bunu qazanmışdı da, Allah bu mükafatını da verdi. Bayaq dedi, sana meyxana deyənlərə pis deyirlər. Gördün, əgər bizim sənəti, əgər ha, yəni elə şey yoxdur, pis bilirlərsə, görsün Allah pisin içindən nə gözəl, gözəlini çıxaldır, sizin üçün nümunə göstərir. Şərbəs, elə bir hadisə varmış Vüqarla bağlı, o hadisə yadınızdan heç vaxt çıxmır. Var, amma onu demərəm də yəni. Onu demərəm, çünki o Instagramda bir şey var, o paylaşmışlar onu cürsə, amma heç kim bilmədi o nədir. Prosto mən istədim ki, ona altına yazım ki, bu belədir. Prosto sonra da şey dedim ki, bu... Mümkünsə səsləndirəriz, qohanma aydın olsun. Bunu mən bilirəm, Vüqar bilirdi. Yəni, bəlkə də 3-4 nəfər də ətrafında ən yaxınları bilirdi. Sonra mən orada da gedib yazmadım, çünki orada o kişiyə şu anı görəcəkdi ki, bu nədir. Vüqar yəni, Allah ona rəhmət eləsin, Allah ailə səbir versin, çox başqa bir adam idi o. Sənətdə də var, öləndən sonra mən demirəm, amma mən onu, yəni dünyasını dəyişəndən sonra demirəm. Mən onu 2009-cu ildən bu sənətdə iki nəfəri demişəm. Demirəm, az zəhməti çox olan var, bax, Mehman Əhməddir. Mehman Əhməddinin bu meyxana sənətində olan zəhmətin heç kim dana bilməz. 20-30 dənə tələbəsi var. Bunu yana yetişdirmək cəmaat belə baxır, qardaşım, sən bəyəndiyin nöqtə kamil deyil, ustad kimi deyil Mehmana. Allah azı yolunu açıq eləsən, azı erişən, xeyyan, filan, nə qədər, üzdür, ağamirizə olsun, nə qədər zəhməti var, Allah kərimə şəfa versin, Ələkbər Yasamanlıdır, Elçin Alatavalıdır, Xırdalanlı Elxandır, Elçin Alatavalıdır, Mahir Cürətdir, Qobuludur, Vüqardır, adını yadından çıxsa üzülü saysınlar, yəni Oxtay Kamilin özüdür. Bunların hamısı elə sənətin ustadır, əziyyətləri var və danılmaz əziyyətləri var, həqiqətən danılmaz əziyyətləri var. Ustadlar hamısı. Hamısını ustad kimi də qəbul edirik. Namiq mənadır. Allah köməkləri olsun. Bəs Vüqarla tez-tez mi əlaqə saxlayardınız? Vüqarla mən, yəni deyirəm, yenə deyirəm, qardaşım otda bilir. Mən, Allah ona qən rəhmət. Mən onunla tək görüşərdim. İkimiz görüşərdik. Təsadüf mənim dostlarım var, Naxçıvan uşaqları. Onlar yanımda olar. Ziyarətinə gedirsiniz? Əlhəmdülillah, mən onun ziyarətinə elə bax, gedirəm, yəni nə bilim, belə də, yəni, orada heç kim olmur. Olub bir iki dəfə yetmişim, yəni başqa adamlar da olub, elə tək olmağı daha yaxşıdır yəni. Bir izləyicimiz yazıb ki, İlqar Nehrəmlindən nə yenilirlər gələcək, duet olacaqmı? Duet? Hal-hazırda yox, duetə söz vermirəm, duet olmayacaq. Yəni Allah qismət eləsə, bəlkə indi 2021-ci ildə Allah ömür versə kitab üçün hazırlaşıram. Əl yazmalarımdan, ora vətən şeirlərindən, belə şeirlərdən salım oraya inşallah, dinləyin. Bir izləyicimiz də yazıb ki, Vüqar ilə Aydını bir də dünyaya gəlsəydilər. Onları nə yol ilə qoruyub saxlayardılar? Onları, əgər onlar dünyaya qayıtsaydı, mən inanıram ki, onu Azərbaycan gözünün üstündə saxlayardı. Çünki insanlar itirəndə dəyərini bilir. Bir söz var,
Bu da səhv eləmsə, Fikirbaz yahansa kitabları onlayı da oxumuşdum. Deyir ki, ən pis şey ayrılıqdır. Düşmən də olsun, ayrılıq çox pis bir şeydir. Yəni, düşmənin də yaxşı xasiyyətlər demirəm, Allah nələtləsin ermənilərə, onlara yox. Elə vətən düşmənin yox, belə, yəni, xırda incəliyim varsa. Ən pis bir şey ayrılıqdır, ayrılığından sonra dəyər verirsən. Onlar, mən Aydını da görmüşəm, Aydını da görmüşəm, Aydının toyda maddiyyatla əlaqədar da görmüşəm, belə də görmüşəm. İnan, bu iki adamı mən səmimi deyirəm. Qardaş, dünya malına bunların əlaqəsi yox idi. Sadəcə Allah ruzudu getirirdi, gündə 3 manat, 5 manat pul qazanırdılar. Amma bunlar dünya malını sevmirdilər və Allah da bunları sevdirdi xalqa. Hamı görürsən necə xatırlayırıq, sənin kimi, mənim kimi yüzlərlə adam onları xatırlayır, rəhmət deyir. Və belə adamlar idilər. Çox sənətçilər var ki, sənəti yoxdur, səsi olmasa da belə, amma üzdədirlər. Sizə görə bu necə bir şeydir? Mən bunu belə deyim daha, o gündəmdə olub sənəti olmayanlar belə bir şey deyə bilərik. Gündəmdə olub sənəti olmasın deyə bir şey yoxdur. Onun bir müsbət cəhəti var, bir üstünlüyü var. Mümkün olan şey deyil ki, yəni bu 10 milyon xalq sənəti olmayan bir insanı gətirsin ora çıxatsın. Bu mümkün olan bir şey deyil. Bunda bir fərqlilik var bu insanda. Bu oturuşu mu, duruşu mu, meyxana deməyi mi, qışqıra-qışqıra deməyi mi və yaxud sakit deməyi mi, və yaxud qəzəl deməyi, şeir deməyi, musiqini tutub qafiyə tutmağı. Bunda fərqli bir şey var. Gündəmdə olan əgər kimsə varsa, onda fərqli bir şey var. Çünki o heç kimdə yoxdur. Onda var ki, o gedib ora çatıb. Şəhər, deyişmədə nəyə üstünlüyü verirsiniz? Musqaniyə, papriyə, fikir qafiyəsini? Musiqini o qədər, musiqini o qədər yanıb. Sual cavablardan aslında? Mən ancaq cavab verməyə xoşlayıram. Yəni, çalışdığım qədər cavab verməyə xoşlayıram. Yəni, güzüm çatan qədər. Bu da mənim öz fikrimdir. Mən deyirəm, hansısa şair cavab vermirsə, əgər ona ilişirlərsə, cavab vermirsə, o cavab vermirsə, onun istedadı, yəni ora çatmır, ona cavab versin. Həmin məqamda bu durur, deyir ki, məsəl üçün də səhər istəkanı başağı vuraram, məsəl üçün deyə. Bu, buna cavab verə bilmirsə, başqa bir şey çıxardır ki, bəs burada bir restoran açsa daha yaxşı idi. Bu adamın həmin məqamda istedadı çatmır, ona cavab verir. Çatsa verər. Böyük, yəni güc oradadır ki, sən ona cavab verə biləsən. Mən demirəm, elə bütün meyxanaya cavab vermişəm. Şükür Allah, YouTube-da da var. Girib baxa da bilərlər, təkbədək deyişmələrim də var, ofisdə də dediklərim var, nə bilim, əruzda da dediklərim var, var hamısı. Sadəcə o cavab verməyə mən üstünlük verirəm. Cavab verə bilməsəm də üstünlük verirəm ki, yəni daha çox cavab vermək lazımdır. Rəqibə cavab vermək lazımdır. Prosto deyəcəkdim, yenə demədim. O bir meyxana deyə məqəşə cavab vermişdi. Mən toy qutara qədər meyxana demədim. Yəni yerində cavab verdi mənə. Da mən buna nə deyim? Toy qutara qədər mən o sözün atmosferinə verinə düşdüm qaldım. Yəni bu necə tapdı bunu da bu? O hansı toyudur? Naxçıvanda bir xeyir iş var idi. Orada burdan meyxana deyənlər gəlmişdi. Adını çəkməyəcəm. Bir meyxana deyən var idi. Orada mənə bir cavab verdi. Naxçıvanda imtahan asan olmur. Belə bir qafiyə gedirdi. Mən qatdım ki, falan kəs çıxıb yalandan SMS gücünə çempion oldu. Yalancı çempionda axsan olmasa. Mən qatdım ki, bəs hər avazı gözəl olan Quran oxumaz. Belə bir şey gətirdi ki, düz deyirsən. Hər ildırım çaxanda leysan olur. Amma mən toyuqlar nə qədər tam meyxana demədim. Yəni, bu adam bu söz mənə yanı götürdü, apardı. Belə cavab vermək yanı üstünlüyüdür, mən belə fikirləşirəm. Ya, biz verilişin sonuna çatırıq. Sonda bir daha sizə təşəkkür edirik ki, bizim çəkişimizi qəbul etdiniz. Uğurlar arzulayıram. Görürəm, bütün verilişlərinizə meyxan oldu. Mən yəni, şeirinə yekunlaşdırdığımda belə fikirləşirəm. Sonda da bir şeir deyərsiniz, onunla bağlayarıq inşallah. Deyərəm inşallah. Sonda sizi sevənlərə, sizi dinləyənlərə ürək sözləriniz, arzularınız, bizim verilişə ürək sözləriniz, arzularınız. Sizin verilişə uğurlar arzulayıram. Allah Taala uzun ömür eləsin. Əsas sizə uzun ömür eləsin. İnşallah bərəkətli ömür verilişində olar. Dinləyicilərə hər birinə təşəkkür edirəm. Yəni hər birindən xahiş edirəm. Yəni yazmayıblar bu günə qədər mənim şeirlərim var, meyxanalarım var altında. Kimsə şükür Allah təhqir yazmayıb. Yəni inşallah ki Allah icazə verməsin özləri də yəni yazmasa. Mən kiminlə sözü var, Instagram səhifəmdə nömrəm də var orada. Yəni kiminlə sözü var, yığıb zəng edib deyə bilər qardaş, bəs bunu belə eləsən daha yaxşıdır. Yəni tənqid olanda yaza bilərlər. Yəni tənqidə və yəni keçməyə ehtiyac yoxdur. Bunu deyirəm, Allah canlarına dəyməsin. Dinləyirlər, dəyər verirlər, paylaşırlar. 162 min Facebookda mənim şeirimin paylaşımı var. 162 min nəfər mənim şeirimi paylaşıbsa, məni yox paylaşmır, bu şeiri paylaşıb. Bu demək mənim yazdığım sözə dəyər verən insanlardır. Hər əslində 100 nəfər olsa dostluğunda kifayət edir mənə. Allah hər birinin canına dəyməsin, uzun ömür versin, ustadlarımıza, sənət yoldaşlarımıza, hamının yolu açıq eləsin. İnşallah hər şey yaxşı olar, belənsə də. Sizi izləyənləri nə eləyirlər, gözləyir? İnşallah Allahın izniyle dedim də, yəni kitab 2021-ci ildə söz verirəm deyim, Allahın izniyle söz verirəm, inşallah onun üstündə çalışıram.
başqa da yenə şeylər olacaq. Yenə şeylər olacaq, qəzəllər olacaq. Yenə bir bəlkə vətən haqqında deyim, yoxsa sevgidə bir şey deyim, qəzəl deyim, nədir? Vətən haqqında səsləndirmisiniz, yəni bayağıdan səsləndirirsiniz vətən haqqında şəhətlə, yenə də sevgidən bəlkə deyərsiniz. Sevgidən deyəndə bir qəzəl var, bəlkə bunu səsləndirim, bu da yenidir inşallah ki, dostlarınızın yəni xoşuna gələr. Bir qəzəl deyirəm, bundan inşallah ki, sağollaşaq. Gələy nigarım aşiqin yaman qalıb yaman günə. Gələy nigarım aşiqin yaman qalıb yaman günə. Qabaqçı halı qalmayıb bu can qalıb yaman günə. Dərin dabandan ayrılar nəsimi tək düzün desən. Bu qorxudan çatan deyir yalan qalıb yaman günə. Bu bəzi başı boşların, bu bəzi qan içənlərin keçəndən ixtiyarına cahan qalıb yaman günə. Nəyin özün, ədalətin unutdurub adın cahan. Zuhur elə, gələy imam zaman, qalıb yaman günə. Həyat deyil, bu il qarı qozaldı baxirət qəmi. Gölən deyir, nə yaşı var, cavan qalıb yaman günə. Allah elinizə bərəkət versin, Allah səhli beytlə məşğul etsin inşallah. Şar, bir daha təşəkkür edirik ki, dəvətimizi qəbul etdiniz, çəkildiniz bizim birlikə. Həci qardaşımıza da, Elvin qardaşımıza təşəkkür edirik ki, bu restoranı bizə təşkil edib, çəkməyə icazı verdi. İstəyənlər də inşallah gəlib. Ünvan Nərmanov rayonu, Hela restoranı. Bəli, Hela restoranı. Allah obyektlərə bol özü bərəkət versin ki, çox sağ olun. İcazə edin, üst çəkiliş elədi. Sağ olsunlar, hər bir. Bir daha sonunda sizə təşəkkür edirəm. Minnətdaram, çox sağ olun. Əzizlərdilər, bugünkü verilişin sonuna gəlib çatdıq. Bugünkü verilişimizin qonağı tanınmış meyxana ustadı İlqar Nehrəmli idi. Bizi izləməyi unutmayın, bəyənməyi unutmayın. Öz şəhərlərimizi, suallarımızı kanalımızda rəy bölməsində yaza bilərsiniz. Sağ olun, salamat qalın. Gəlin görüşlərdə görüşənə qədər.